Dustaqları azadlığa buraxmaq üçün hansı ki haqq edirdilər o çıxmağa, işli çatan, heç bir xətası olmayan, heç bir rejim qaydasını pozmayan dustaqları belə sıxışdıraraq onlardan külli miqdarda pul istəyirdilər. Keçmiş siyasi məhbus bugünlərdə Prezident İlham Əliyevin imzaladığı Əfsərən Camil azadlığa qovuşan Rəşad Ramazanlı məhbuslara cəza çəkmə müəssisələrində verilən işgəncə hallarından danışıb. O bildirir ki, cəza çəkmə müəssisələri açıq bazara çevrilib. Özünün də bu korrupsiya halları ilə üzləşdiyini deyən Rəşad Ramazanlı cəza çəkdiyi dövrlərdə ona da işgəncə verildiyini bildirir. 2 saat kolondan çıxmışam. Orada bir çox dustaqlar var ki, 3-2 məsələsinə görə onlara əziyyət verirlər. Onlar haqlarını tələb edirlər, azadlığa çıxmaq istəyirlər, amma onların azadlığa çıxmasına əngəllər yaradırlar. Onları sıxırlar, onlardan pul istəyirlər, rüşvət istəyirlər. Bir çox məhbusların adını çəkə bilərəm. Özəlliklə Aslan Hüseynov orada çox əziyyət verirlər, onu incidirlər. Acil reaksiyası keçirdir, həyatı təhlükə altındadır. Ona dəstək göstərmək lazımdır. Onları azadlığa buraxmaq üçün ən azından pul istəyirlər. Məsələn, keçmiş 2-ci kolon rəhbərliyindən məsələn, misal çəkə bilərəm Şakir Qəniyevi. Dustaqları azadlığa buraxmaq üçün hansı ki haqq edirdilər o çıxmağa, işli çatan, heç bir xətası olmayan, heç bir rejim qaydasını pozmayan dustaqları belə sıxışdıraraq onlardan külli miqdarda pul istəyirdilər. Mən neçə illərdir mən bunu şahidiyəm, nə qədər zülmlər görmüşəm orada. Kənar dustaqlara, özümə də mənim orada haqsızlığım. İşgəncə faktları görmüşsünüz? Əlbəttə ki. Sizə qarşı olub? Olub, burada əsas məsələ hal-hazırda bir çox dustaqlar var, özəlliklə Aslan Hüseynov adlı bir Aslan adlı bir dustaqlar. Yəni ki, Hüseynov Aslan, Əfqan oğlu, o hal-hazırda azlıq keçirdir, həyatı təhlükə altındadır. Haqqını tələb edir, ona o haqqını vermirlər. Bir çox dustaqlar ona dəstək göstərdiyindən dolayı orada sıxıntıya məruz qalır, onlara əziyyət verirlər. Onların, belə deyək də, təhdid olunaraq sakitləşdirilməsi istənilir. Hər nə yollar olsun istəyirlər ki, onlar bu məsələləri çölə çıxarmasınlar. Amma Aslan anası mənə müraciət elədi, bildirdi ki, Aslan vəziyyəti belədir. Səndən sonra, sən çıxandan sonra ona bax, əziyyət verməyə başladılar. Halbuki söz vermişlər ki, buraxacaq hamımızı 3-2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 -
bilərik. Prezident kimi qəbul elədiyi şəxsə hörmətsiz deyirlər. Onun sərəncamına heç bir əhəmiyyət vermirlər. Məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq.